Dostlar, mən bir məsələyə indi münasibət bildirim, dərhal mövzuya keçin. Görüntülərimiz vardı Şahin. Mən demişdim hazırlasınlar. Yox, orada müəyyən bir hissə vardı, mən demişdim. Hə, bir bax. Hələ ki səssiz verək onu. Siz bilirsiniz ki, bu biz səni axtarıram olaraq hər zaman insanlara yardım etmişik. 13 ilə yaxın bir dönəmdə hər gün siz məni haradasa görmüsünüz, kiməsə dərdinin arxasınca qaçdığımı və o dərdləri gündəmə gətirdiyim üçün qarşımı kəsib, çıxart, çıxartmasam belə müxtəlif oyunlarla rast gəldiyimi bilirsiniz. Yəni, onu da bilirsiniz ki, mən hər zaman suyu üfrə-üfrə içən bir adam olmuşam. Niyə? Çünki bu cür işlərdə olduğum üçün sabah başıma bir bəla gələr deyə. Həm də buna, həm də insan olaraq bu deyil. Deməli, günlərin bir günü mən hansısa rayondan çəkilişdən gəlirəm. Baxdım, gördüm ki, deyəsən TikTokda mənim qarşıma çıxdı. Baxdım ki, bir kişi əlində tutub, hətta o görüntü də var idi, bilmirəm, o görüntünü, bəli, mənə səhv, o görüntünü tapsalar, bəli. Və başladım onu araşdırmağa. Məlum oldu ki, bu necə gedib uşağı üçün və sonra orada necə qalıbdı, dəvəsi üçün, üzr istəyirəm. Bir anlıq İstanbulda illər öncə qardaşımın uşağı üçün qan diləndiyimi xatırladım. Polislər əlinə səs gücləndirici alıb, trombositləri çox düşürdü deyə uşaq leykoz xəstəsi idi. Etval xəstəxanasında təsəvvür eləyin, əlində 2000 dollar pul mənim. Və mənim heç kimim də yox, qalmışam belə, çıxıram küçələrdə yalvarıram, qan axtarıram. Polislər, orada gördüyüm polislərdən xahiş edirəm ki, bu qrupda qan. O da səs gücləndirici ilə deyir, beləncə. Və bir anlıq o gəldi gözümün önünə. Biz hər şeyi də yığmışıq, bitirmişik. Artıq yola salma ərəfəsidir Türkiyəyə uşaqlarımızı. Özüm tapdım. Özüm müraciət etdim. Gətirdim. Bir hardasa 4-5 gündə artıq uşaqlarımız da bəzilərinin artıq sənədləri, işləmləri, nə bilim, analizləri bir çoxlarının gedib. Neysə, gətirdim və burada bir səhv etmirəmsə 5 günmü buna səhv edərəm. Oturdu həmən şəxs, baba, oğlu, nənə, böyük bir mücadilə idi. Özləri ilə də sənədlərdə var, özləri, öz, belə deyək də, güclərinə yığdıqları müəyyən miqdarda, 15 min idi, 17, bilmirəm, onu indi sənədlərdə var. Nəsə, onu da gətirmişdi ki, mən də bax, kişi kimi də, yəni mən başqaları kimi deyiləm, varım da əlimdə, bunun da üstünü düzəldək. Mən xoş gedəm, dedim olsun. Bizim ora gedən, Ankara'ya gedən uşaqlarımızdan biri gecikdiyi üçün dünyasını dəyişdi, mələk oldu. Və mən buradan zəng etdim bizim bu balamızı həmən uşağın yerinə. Ana dedi ki, bəli, mənim uşağım gəlmişdi, amma mən uşağım mələk oldu. Mən istəmirəm, qoyun başqa bir insan, yəni başqa balalar
sağ olsun. Biz de buradan gönderdik. Gittiler oraya. Gittiler oraya. Günlerin bir gününde mene bir de baktım ki ben babanı çok sevirim, neneni de ananı da çok güzel bir insandılar nene baba. Geldiler benim yanıma ki Xoşqədəm xanım, bəs biz istəmirik. Dedim niyə? Dedi ki bir kere gerek xəstəxanada iki üç nəfər qalsın orada çünkü uşağı tək saxlaya bilmirik. Bunlara dediler, deyiblər ki, refakatçı, yəni xəstə yanında qalan bir nəfər olmalıdır. Sonra razılaşıblar ki, olar mı ki, hoca ilə danışıblar. O səslər var, bilmirəm, səsləri hazırlayayım, bunları verəcəm. Amma bu mənim sonuncu açıqlamamdır. Sonrası artıq mən elə bir insanam ki, müraciət edəcəm, hüquq mühafizə orqanlarına. Deməli, sonra mən dedim ki, axı bu necə olur? Neyse hoca da razılaşıb, deyib ki, danışın, siz bir evə harasa yerləşin. Sonra bir de gördüm, yine baba geldi. Geldi ki, bizim uşağımızda ikinci xəstəlik kimi var. Bəs biz bunu istəmirik. Dedim ki, axı necə yəni istəmirsiniz? Dedi ki, İstəmirik biz. Dedim, buradan ora göndermiş yatacan, qoyun qalsınlar, necə yalvarıram. Dedi ki, yox. Və biz, neysə, dedim ki, burada da deyiblər ki, yəni bu ilik nəql ola bilər, sonra serebral, səhv etmirəm, sizində onu bilmirəm orada var mı sənədlərdə. Bu da, ikinci də, düzdür, indi hamı bilir ki, bu doktorlar bilir bu serebral iflic necədir. Yəni daim nəzarətdə olmalıdır da, daim bizim nə qədər bizə müraciət edənlər var. İndi doktor bilmirəm, o mütəxəssis var mı ki, burada danışsın ki, nələr olmalıdır? Yəni, bununla onlar burada nə var? Dedi, yox da, istəmirik biz. Deyirəm, axı, mən sizə nə deyib deyəcəyəm ki, istəmirsiniz? Nəsə bir səbəb olmalıdır da. Deyir ki, yoxdur da xəstəliyinin müalicəsi. Deyirəm, axı, necə yoxdur? Bu var axı. Deyir ki, istəmirəm də, canım, mənim sizə verdiyim pulu verin. O pulu da ki, bir manat amindən qalan puldan da bir manat da bizə lazım deyil. Biz qoy başqa uşaqlara, mən, inanın mənə ki, mən babanın, nənənin dediklərini eşitmişdim. Ha, mən dünən o səsləri dinləyəndə əslində həmən adama o qədər böyük bir rəğbətim qalxdı ki, deyirəm, həqiqətən bunu o şəxs deyib ki, başqa uşaqlara sərf olunsun da. Yəni, çox gözümdə də qalxdı, açıq sizə deyim ki, yəni ki, adam deyir ki, başqa uşaqlara sərf eləsin. Demir ki, verin mənə, mən bunu istifadə edeyim. Neysə, ki, yox. Dünən dinləmişəm. Bu səsi dünən gecə, dünənə qədər mənim ondan xəbərim olmayıbdı da. Mən babanı və nənəni dinləmişəm. Bir də oğlan gəlib bura, deyibdi ki, hamının, milyonların gözü önündə deyibdi ki, yoxdur şey, sən analizin cavabını gözləmədən, heç analizi orada oturub gözləmədən necə bilərsən var və ya yoxdur. Sonra da heç gəldi, biz dedi ki, mən bunu istəmirəm, hə, mən ay bala, nə deyəcəksən, yoxdur şey, xəstəliyin tədavisi yoxdur. Hə, yoxdur. Mən pulu da istəmirəm, öz pulumu istəyirəm, gedirəm, qoy digər uşağa, bizim etirazımız yoxdur sizə, narazıçılığımız yoxdur, çox yaxşı. Bir sənət yazır, öz pulunu alır, səs atır, nə bilim, indi o səsləri dinləyəcəksiniz, amma o səslərə qədər. Neysə, bir ay bundan öncə, bunu da mən dünən bilirəm, bir ay bundan öncə mən bizə zəng eləyir. Həmən bu uşağın adı nə idi? Ceyhunun atası. Zəng eləyib deyir ki, bəs mən Almaniyaya müraciət eləmişəm, mən uşağımın tədavisini orada elətdirəcəyəm.
Bəs onlar yaxşı xəstəxana deyil, onlar yaxşı xəstəxana deyil Gülhanə. Yəni onlar bizi, məni belə aldatdılar. Neynədilər? Mən Almaniyada indi tapmışam. Gələk pul yığa. Bizim əməkdaşımız deyir ki, qardaş, biz pul yığmırıq. Amma siz həmən vaxtı, belə deyək də, başqa uşaqların taleyini xilas etdiniz. Mən bunu Xoşqədəm xanıma çatdıraram. Biz əlimizdən gələni edərik. Qoy bir balanın da xilas olması üçün, əgər xilas olma orada istəyirsinizsə, çünki fədakarlıq göstərmişdin. Sən digər balaların sağalmasına kömək etmişdin. Sonra bizim işçimizin bacısı ağır xəstədir. Ona da ilik nəqli olur. Bizim işçimiz gedir Türkiyəyə. Türkiyəyə gedir. 2 gün və ya 3 gün olar ki, bizim işçimiz Türkiyədən geri dönür. Mən bunları dünən axşam bilirəm. Dünən axşam yox, 1-2 gün əvvəl. Neysə, ondan sonra bizim işçimiz bir də gördüm ki, dünənlər mənə dedilər ki, bir qız zəng eləyib, deyir ki, bir şikayət var Xoşqədəm xanımdan. Onunla bağlı mövqe öyrənmək istəyirik. Bizim əməkdaşımız soruşur, nə şikayət? Deyir ki, bir uşaq var, siz onu aldatmışsınız, pulunu yığıb yemişsiniz və ata bizə şikayət edibdir. Bizim əməkdaşımız araşdırır və sonra götürür, yığır həmən şəxsi. Deyir ki, belə bir şey var, bu düzdürmü, sən bizdənmi? Deyir, bəli, məni belə aldatdınız, belə... Qardaşım, sən o puldan da, oradan da imtina eləyib gəlib, özün dedin, heç bir şeyin olmadan, mən belə istəyirəm, belə deyib, bura çıxıb sözünü deyən adamsan. Və biz, mən sizə müraciət elədim, siz mənə kömək eləmədiniz. O deyir ki, bəli, mən yox uydum, amma sizə demişdik ki, biz ona görə yox ki, siz uşaqların taleyin. O da hələ ikinci uşağa da əlavə biz xahiş elədik kimsə. Çünki o biri onun qoyub getdiyi puldan 500, nə qədərsə pul qalmışdı, onun üstünü düzəltdik, verdik. Yadımda da çox gözəl xatırlayıram. Bəli, aha, neysə? Hətta o kişinin ələsdikcə siz necə ağlayırdınız? Bəli, indi qulaq, sonunu dinləyin. Bu deyir ki, yox, hep bu dəqiqə, bəs siz o dəfə mənə kömək eləmədiniz, ən azı bir 5-10 min verməliydiniz. Onu vermədiniz, yəni bu bir ay əvvəl zəngi. Ona görə indi ən azı mənə bir 10 min kömək eləməlisiniz. Yenə də bizim əməkdaşım, mənim deyir 5 gün, 6 gün deyir mənim orada oturanda mənim adıma pullar zat göndərilib də, yəni ki, yəni bircə şey insanlar bilmir ki, hər şey bankdır, sənəddir, ayın tarixidir, hər şey, yəni bunlar siz başa düşürsünüz, yəni burada Xoşqədəmdir. Çünki öz işləri elədi. Neysə, ondan sonra bizim əməkdaşımız yenə deyir ki, qardaş, qurban olun, bu şeyləri siz, bu, yəni etik deyil, bunlar düzgün deyil, biz də ki, elə olmuşuq ki, daha heç kəsə yaxşılıq eləmir, ya bu şeylərə görə. Siz təsəvvür eləyin, elə bir həd yaranıbdır ki, artıq qaçırıq da, yəni mənə indi bax, zəng eləyib, müraciət eləyənlər var, indi bilin ki, bax, bu şeylərə görə eləmirəm. Çünki başımı niyə ağrıdıram? Neysə, bizim əməkdaşımız deyir ki, qardaş, siz uşaq taliyi xilas etdiniz öz uşağınızın pulu ilə. Biz sizə heç, onsuz da biz pul yığmırıq, amma dostumuz, tanışımız, hər birimiz kömək eləyəcəyik. Belə biabırçılıqlara nə ehtiyac var? Deyir ki, yox. Mən bunu demişəm, yəni mən sabah, biraz öncə mənə uşaqlar dedi, sabah saat 11-ə də vaxt qoymuşam, o vaxt ərzində bu dəfə, deyəsən, belə deyək də, hə, də yəni bu Amindən qalan pulu verməlisiniz. Bizim əməkdaşımız deyir ki, və sizin, yəni bütün səsləri də, deyir ki, səsini də yazıram, qız deyir, yazın. Bizdə zaten telefonlar, şəxsi telefonun çıxmaq şərti ilə iş telefonlarında yazılır.
Bizim kız bunu ne kadar sakitleştirir, ay kardeş bu düzgün değil, bu haksızlıktır, bu mən tanıyıram, bu neçə insan bizden kömək eləyir, istəyir, bu hanım küsəcək, daha küstürmüsünüz bunu. Mən yaydan küsmüşəm, onsuz da keçən il yaydan. Ama day olmayacak, siz bu insanı tekrar bu şekilde kırmayın. Bu insan sizi özü çağırır, özü kömək etmək istəyir. Yani bu siz gelip müraciət eləməmsi o sizi getirip siz Türkiye'den dönende ağlayıp babanızın ne diye kaynatanızın qabağında inanın mənə o kişini mən qucaqladım öz otağımda ne kadar yalvarırdım ki qoy qalsın yadımdadır mənim xoş gedəm xanım indi baba bunu mən bunu onun müsahibəsini de tap. Ve o kişini o kadar çok istedim ki, açık deyim. Yani o uşaqlarını getirip atanlar kimi değil, o balası için mücadele edendi. Neyse, indi verin, ses yazısını verin. Yok. Şokdayım. Yok, ses yazısını. Hiç kese itibar yok deyim. Ömrümü bu 70 yaşında sizden xahiş edelim, yalvarıram ki, ben nəvəmə kömək edəcəm. Şikali Ceyhun'un babası. Mən Xoşqədəm xanımın bizə verilən pulu istəmirik. Biz onu sizə süfrədən də dedik ki, biz onu istəmirik. Sadəcə dünən ona görə dedim ki, əgər bu, biz burada qalmırıqsa, gediriksə, lazımsa onun pulunu da əlavə nə pul ki verilib Xoşqədəm xanım bizə, onu da apara bilərik. Qaldı ki, biz onun pulunu heç bir qəpiyin də istəmirik. Efirdən yığılan bizə pullan bir qəpiy belə, yəni heç bir qəpiyi də istəmirik. Yəni, versələr belə onu qəbul eləmərik. Bizim öz pulumuz ki var, 17.700 manat ki, sizinlə ki, hesabladıq yadınıza gəlirsə. Bax, həmin pulu istəyirik ki, həmin pulu götürək, gedək bizim uşağımızın qalan müalicəsi nəyəsinə, axırı biz onları şey eləyəcəyik, ona sərf eləyəcəyik. O yüzden. Aha. Sonra pulu ödənilir. Verin ödəniş kağızını, ərizəsini, gəlib necə təqdim edilir. O kağızı verin. Bəli. Qolunu çəkir, qəbul eləyir, vəssalam. Çıxın buradan. Gəlir Azərbaycana. Ve sonra yani bu pul verilir ve ondan sonra attığı ses, o sesi dinleyek. He, diğer pulun bağışlanması, sesi verin Efre. Bir de kalan o məbləğçi var, o bizim məbləğdən əlavə məbləğçi var. Onu da çox sevinərəm inşallah ki, yani mənim balama bir yardımcısı olmadısa, bir hansısa xəstə balaya, xəstə bir qardaşa, bacıya inşallah ki onun düşəri bir faydası olar. Biz də sevinərik. Hər şey qismətdir. Qismətdən artıq da yemək olmur. Allah bütün xəstələrə şəfa versin. Aha, deməli bu belə. Sonra gəlir efirə. Efirdə də deyir və orada da həkim deyir ki, bunlar yalvarır analizlərə. Heç nə, bu adam, yəni indi bağlayırsınız, bağlayın Efirə. Adam deyir ki, siz baxın, mən nə qədər üzgünəm burada. Mən ataya, babaya, nənəyə yalvarıram. Adam deyir, yox. İstəmirik. Yəni, yoxdur, o malicə yoxdur. Sonra bir dənə kağız, o tutanağı zəhmət olmasa, verin Efirə. 16 5-ci ay 22-ci tarixdə bizə yönləndirilən Ceyhun Şıxəli saat 9:48-də Ankara Gülhanə Eğitim və Araşdırma Hastanəsinə giriş yapmışdı. Hastamızı müayinə edən doktor çocuk hematoloji onkoloji doktor professor doktor Orhan Gürseldir. İstanbul Üniversitesi Cərrahpaşa Tibb Fakültəsi Çocuk Sağlığı və Hastalıkları ana bilim dalı çocuk metabolizma və bəslənmə bilim. Nəysə gəlir eski nenizm alfa. Bax burada oxuyursunuz. Bəli, hastası olduğu təsbit edilmişdir. Türkiye Cumhuriyeti için iki temel tedavi seçeneği bulunmaqdadır.
Hastanın babası Ramiz Bey, Profesör Doktor Orhan Gürsel'in bu açıklamalarını dinlemesine rağmen tedaviyi kendi isteğiyle reddetmiş, hiçbir teslim yapılmasına izin vermemiş, ailece defelerle konuşulmasına ve kalması istenmesine rağmen kendi rızasıyla ülkesine dönmüş, maddi kısımlar ilgili tutanak evrak olarak düzenlenmiştir. Yani bu da bu şekilde daxil olur. Bunlar hamısı bizde senetdir. Yani ben indi mecbur bunların hamısını bildirmeliyim. Demeli, gelir, yalvarırsan, neyinirsen, sonra orada o sesleri de sözün açığı bunun hamısını mən hüquq mühafizə orqanlarına vereceğim. Ama bazılarını gösterdikdə digərlər ora gedəcək. Demeli, bizim əməkdaşımız bir daha yığır. Həm, o, mən araşdırdım, deyəsən heç media agentliyindən qeydiyyatdan keçməyən ki saytı deməli dövlət media agentliyinin reyestrindən keçməyib. Yaxşı, onu qoyun kənara. Bundan o başqa bir, o başqa bir, başqa bir mövzudur. Onunla işim yox. Yoldan ötən sonra bir də baxırıq, o qız zəng eləyir. Deyir ki, bəs mənim inanın ki, bir dəqiqə, bu dəqiqə bütün diqqətim Səbinə və Talih işinin üstündədir. Bir də bu neçə gündür bilirsiniz, bu fəlakətlərə görə hələ toparlana bilmirəm. Heç bilmirəm ki, altı bazar günaydın Azərbaycana hazıram mı? Açıq sizə deyim ki, mənə Türkiyədəki fəlakət o qədər təsir eləyibdir ki, bu dəqiqə gözümdə, könlümdə heç bir şey yoxdur, biləsiniz. Bilin ki, mənə işçilər sanki neçə gündür ki zorla bütün günü mənim yanımda otururlar, bilir. Bütün günü bizim əməkdaşlarımız bütün günü mənlə gəzirlər. Ta gecə saat 12-yə qədər, o qədər pisən bu Türkiyədəki hadisələr. Dostlarımızı itirmişik, yaxınlarımızı itirmişik, eyni zamanda o boyda insanlar itirilibdir. Nəysə, mənə bir də əməkdaşımız gəlir, deyir ki, dedi ki, bəs, mən dedim, mənə dedi ki, belə bir qız, dedim ki, heç bir problem yoxdur, dəvət edirsiniz, gəlir jurnalistdir, məlumat verməz. Çünki mən jurnalistəm, o, verin məlumatı. Bir də baxdım, saat 3-dür, bizim qız dedi ki, dedim, gəldi mi, məlumatları verdim mi? Dedi ki, yox, dedi ki, mən sizin ayağınıza gələ bilmərəm, mən jurnalistəm. Neysə, dedim, eybi yox. Hələ gəlsin, görəm, neysə, deməli, neysə, mən yenə də, bizim də əsas işimiz bu uşaqdır da. Biz, deməli, yenə adam zəng eləyir, adamla danışır, yenə də bizim işçimiz deyir ki, Ramiz qardaş, siz iki uşağın, baxmayaraq ki, oradan çox az bir ikinci uşağa qalmışdı, amma onun üstünü də düzəltdik, yığışdıq. Ki ikinci bir xilas etmisiniz öz balanızın özəki öz balanızın yox aminin axırı neysə də sonuncu bugün ki bəs belə saat 11-ə qədər deyir ki mənə meymun dediyim bəs deyil hələ mənə bir salam da verirsən bizim əməkdaşımız deyir ki qardaş bizim qorxumuz falan yoxdur. Biz insan olaraq da deyirik, kömək eləyək. Amma bu nədir? Biz sizə kömək eləyək, siz də bizi söyəsiniz. Biz pul yığmırıq. Məsələn, iki xəstəmiz var. Mən heç onları bu efirə çıxartmamışam. Dostuma, tanışıma, Türkiyədə, Azərbaycanda çox sağ olsunlar. Müraciət edib, özəki bu yaxın, belə deyək, iki həftədə edəcəyim uşaqlardır. Heç efirə, çünki İstəmirəm, bitdi. Nəysə, deyiblər ki, abala, bizim heç kəsdən qorxumuz yox, əlimizdə sənədimiz, sübutumuz, faktımız. Amma söhbət uşaqdan gedirsə, biz sənin yanında olacaq. Deyir, yox, mən bir ay əvvəl demişdim, bu da izah eləyir. Nəysə də bilmirəm, orada səs yazır, qardaş, əmi, dayı. Çünki biz elə bir, mən həmişə işçilərə də deyirəm, deyirəm ki, siz elə bir proqramdasınız ki, bura gələn dərdli insanlardır. O dərdli insanlarla siz onun dərdinin içinə girib elə danışın. Dərdli insanla sən durub nə qanunu, nə qaydanı yox. Dərdli, qardaş, bacı, burada bəziləri də şahiddir. Hamısını necə öpə-öpə danışırıq. Necə öpə-öpə gətiririk. Can, Radə xanım, qurban olum, gəl otur, gəl
filankes bütün işçiler bu şekil. Ve bir de efire girdim, baktım benim jurnalist hemkarlarım var da zeng eliyirler bana. Dedi valla şok oldum Xoşqədəm. Çünkü seni tanımasaydım, seninle işlemeseydim, üç nöqtede benimle işleyim. Ben belki de inanardım. Ama birinci senin her şeyi qayda qanunla gördüğünü, ikincisi senin ne kadar vicdanlı olduğuna inanırım. Ve yine deyirim, hemen adamı o kişini, ben kişini o kadar yine de çok istiyorum. İnanın bana, o babanın o fedakarlığını, hatta o atanı da bildim, o ses yazısını yeni dinleyendeki. Özü, ben öyle bilirdim efirde acıqla elə deyir. Ve sen deme ses de atıbdı bunu mənə dinlendirəndə. Ben dedim, uşaqlar, bunun için hamımız gayret edəcəyik. İndi dostlar, o biri uşağı xayiş edirəm, göstərin, o hansı ki o. Biri, səhv etmirəmsə, ayağıydı, o birisinə... Hə, tez düzeldin onu da göstereyim. İndi buradan deyirəm. Bu benim son açıklamam. Ama buradan bir şey deyirəm. Hüquq mühafizə orqanlarına da elə bax bu dəqiqə benim vəkilim aşağıda yazır. Elə bugün. Belki de mən efirdən çıxana qədər təqdim ediləcəkdir. Her şeye dözərəm. Baxın, məni başqalarıyla dəyişik salmayın. Bəziləriniz deyəcəksiniz ki, ay sus, heç cavab da vermə. Elə deyil, vicdanın təmizdirsə, hədəfə doğru addımlayacaqsan. Və hər şeyi sübut eləyəcəksin. Ona görə mənim heç bir gizli işim olmadığı için mən bunu hüquq mühafizə orqanları, o heç. Amma o uşağa isə buradan deyirəm. Uşaq mənim hüquq müstəvisindəki işimə aidiyyatı yoxdur. Necə ki demişdik, dediyim o, çünki o iki uşağı xilas edib o körpə. Nə olsun o birisinə biz özümüz ki az bir məbləğin üstüne çox məbləğ yığdı. Ama edib, mən onu bir uşağı demirəm, iki deyirəm. Ona göre o uşağı da istəyərsə babası gələr, dost tanışımıza deyərik, kömək edərik. Ama o hüquq müstəvisində şərəfim, nüfuzum, ictimai mövqeyim, əməyim, mənim həmən ərəfədə səsim batıb, dostlarım, tanışlarım, hamısı mənə dəstək veribdir. Onların hamısının haqqına girənin qanunla haqqına yox, haqsızlığına son qoyaram.